Ukraynanın paytaxtı Kiyevdə keçiriləcək Eurovision 2017 mahnı müsabiqəsinin iştirakçılarının ilk məşqlərinə start verilib. Azərbaycanı təmsil edən Diana Hacıyeva da artıq Avropa səhnəsində ilk məşqini eləyib və müsabiqəni canlı izləyən jurnalistlərlə görüşüb. Ukraynanın paytaxtı Kiyevdə yerləşən Beynəlxalq Sərgi Mərkəzinin səhnəsində ilk dəfə Skeleton mahnısını ifa edən Diana məşqlərdən dərhal sonra mətbuat konfransında iştirak edib. Müsabiqəyə akreditdə olunan jurnalistlərin suallarını cavablandıran Azərbaycanlı təmsilçi ifa etdiyi mahnının səhnə quruluşundan, həmçinin ölkəmizin bu ilki təmsilçiliyindən söz açıb. Diana Hacıyeva əlavə edib ki, hazırda başlayacağı məqsəd yarım finaldan finala vəsiqə əldə etməkdir ki, bunun üçün də o əlindən gələni etməyə hazırdır. Məlumat üçün bildirək ki, ölkəmizi təmsil edən Diana Hacıyeva Skeleton mahnısını Ayın 9-unda Kiyevdə Eurovision 2017 mahnı müsabiqəsinin birinci yarım finalında 8-ci nömrə altında təqdim edəcək. Müsabiqənin ikinci yarım finalı mayın 11-i, final mərhələsi isə mayın 13-ündə baş tutacaq. Zakir Musayev, Xəbərlər.